Naxçıvan Dövlət Universitetində Fizika, Riyaziyyat və Astronomiyanın Aktual Problemləri mövzusunda Respublika elmi konfransı keçirilib. Universitetin Fizika Riyaziyyat fakültəsinin dekanı, Riyaziyyat üzrə Fəlsəfə doktoru, doçent Məftun İsmayilov çıxış edərək qeyd edib ki, konfransın məqsədi fizika, astronomiya və riyaziyyatın əsas istiqamətləri ilə bağlı aktual elmi müzakirələr aparmaq, əldə ediləcək elmi nəzəri nəticələrin təcrübədə tətbiqinin forma, metod və yollarını müəyyənləşdirməkdən ibarətdir. Elmi konfransda çıxış edən universitetin rektoru Elbrus Seyf qeyd edib ki, müasir fizikanın və ona bağlı olan elmlərin tətbiqi sahələri ilə əlaqəsinin müəyyənləşdirilməsi bu gün elmin qarşısında zərrə kimi dayanır. Bildirilib ki, ali təhsil ocağında bakalavr üzrə fizika və fizika müəllimliyi, magistratura üzrə fizika fənninin tədrisi, metodikası və metodologiyası, yarımkeçiricilər fizikası, doktorantura üzrə isə nəzəri fizika, yarımkeçiricilər fizikası, bərk cisimlər fizikası ixtisasları üzrə kadr hazırlığı həyata keçirilir. Elbrus Esayev bu ixtisaslar üzrə təhsil alan tələbələrin müvafiq laboratoriyalarda keçdikləri təcrübə dərslərinin əhəmiyyətindən danışıb Konfransın diçinə uğurlar arzulayıb. Konfransa onlayn qoşulan Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü, fizika riyaziyyat elmləri doktoru, professor Əyyub Quliyev Günəş sistemində naməlum planet problemi mövzusunda çıxış edib. Qeyd edilib ki, Günəş sistemində axırıncı böyük planet olan Neptun 1846-cı ildə fransız və ingilis alimləri tərəfindən kəşf olunub. Növbəti planetin axtarışına 170 ilə yaxın vaxt sərf olunsa da, bu sahədə müsbət nəticə əldə edilməyib. Bu nəzəriyyəyə görə, növbəti planet Günəşdən təxminən 250 milyon kilometr ultra böyürə aperte. Planet-kometa sistemində müəyyən tələtümlər yaradır ki, onların da aşkar edilməsi üçün müəlliflər tərəfindən riyazi alqoritmlər işlənib. Professor da qeyd etdirib ki, araşdırmalara əsasən planetin kütləsinin Yer in kütləsinə nisbətən bir neçə dəfə böyük olması ehtimal olunur. Yəni bizim ideyamız bundan ibarətdir ki, komet sistemində elə şeylər var ki, onlar naməlum planetlə izah oluna bilər. Yalnız onları ortaya çıxarmaq üçün metodları işlətmək, işlənmək lazımdır. Özəllik çox incə metodlar olmalıdır. Konfransda onlayn diferensial tənliklər şöbəsinin müdiri, fizika riyazi elmləri doktoru, professor Əkbər Əliyev, dəyişən dərəcəli funksional fəzalarda qeyri xətti hiperbolik tənliklərin qlobal həllinin varlığı və yoxluğu. Azərbaycan Dövlət Pedaqoziya Universiteti Ümumi Fizika kafedrasının dosenti, fizika elmləri doktoru Aydın Ələkbərov, fizikanın müasir problemləri. Naftxivan Dövlət Universiteti Ümumi və Nəzəri Fizika kafedrasının dosenti, fizika üzrə fəlsəfə doktoru Xənelilə Həsənov, yerin forması və oxa ətrafında fırlanmasına dair bəzi qeydlər mövzularında məamə Fəridlar. Bu gün fizika güclü sələlə inkişaf etməklədir. Bir ictimai elmə çevrilib. Əvvəl əyyar ilkin stadiyada müəyyən bir istehmarçı, hakim sinifin mənfaeyinə xidmət edirsə, bu gün bu elmlərin ictimaiyəşməsi ümumilikdə bütün bəşəriyyətin özünün inkişafını təmin etmiş olur. Sonda müəllim və tələbələrin sualları cavablandırılıb. Konfrans fizikanın aktual problemləri Astronomiyanın aktual problemləri, riyaziatun aktual məsələləri adlı 3 bölmədə öz işini davam etdirib. Qeyd edək ki, konfransın bölmə iclaslarında Azərbaycan Texniki Universiteti, Azərbaycan Dövlət Açrar Universiteti, Azərbaycan Memarlıq və İnşaat Universiteti, Milli Aviasiya Akademiyası, Milli Aerokosmik Agentlik, Ekologiya İnstitutu, Bakı Dövlət Universiteti, Sumqayıt Dövlət Universiteti, Azərbaycan Milli Elmlər Akademiyasının Naxçıvan bölməsi, bölmənin Batabat Astrofizika Riyaziyyat xanası, Naxçıvan Universiteti və Naxçıvan Müəllimlər İnstitutunun əməkdaşları elmi məqalələri dən çıxış ediblər. Saidət Əliyev və Şövqət Kərimli, Aqşin Məhəmmov xəbərlər.